Xatirə sikkəsinin üst tərəfində Bakı Dövlət Universitetinin binası, ümumili lider Heydər Əliyevin kəlamı və imzası, 8 gülşəli ulduzlar və milli ornamentlər zərb olunub. Reversdə Azərbaycan Respublikasının gerbi və pulun nominalı təsvir edilib. Texniki arayış. Nominal 5 Azərbaycan manatı. Buraxılış ili 2019. Buraxılış sayı 500 ədəd. Kütlə 31,1 qram, 1 unsiya. Diametr 38,61 mm. Material gümüş. Əyyar 999,9. Böyük Britaniyanın The Royal Mint müəssisəsində hazırlanan pul nişanı bugün də Azərbaycan ərazisində qanuni ödəniş vasitəsidir.